Tesla şirkəti daha kompakt və əlverişli yeni elektrikli SUV modelinin hazırlanması üzərində işləyir. Az24az xəbər verir ki, bu barədə Reuters məlumat yayıb. Bildirilir ki, kompakt SUV-nin istehsalının Çində həyata keçirilməsi planlaşdırılır və avtomobilin uzunluğu təxminən 4,28 metr olacaq. Məlumata görə yeni modelin qiyməti Tesla Model 3 bazasından da aşağı ola bilər. Çində təxminən $34.000-dan, ABŞ-də isə $37.000-dan başlayan qiymət səviyyəsi nəzərdə tutulur. Yeni avtomobildə daha kiçik batareyadan istifadə ediləcəyi, bunun isə Tesla Model Y ilə müqayisədə daha qısa yürüş məsafəsi, təxminən 306-dan 327-yə qədər mil yaradacağı bildirilir. Həmçinin avtomobilin çəkisinin təxminən 1,5 tona endirilməsi planlaşdırılır. Qeyd olunur ki, bu layihə Elon Musk'ın 2024-cü ildə daha ucuz elektrik avtomobil planlarından imtina edərək diqqəti robotaksi və humanoid robotlara yönəltməsi fonunda yenidən gündəmə gəlib.